Axşamınız xeyir olsun əziz və hörmətli şagirdlər. Yenidən sizlərlə bir neçə günlüf fasilədən sonra davam edirik. Şkola, geometri, Galata serisindən geometrinin artıq sonuna doğru gəlməyə üzüyəyiz. Çəmbər bölümündə alanlara aid bəzi xırdada nümunələri, ondan sonra bir neçə sualların həllini, çözümlərini göstərəcəyiz. Ondan sonra İsə gələcəkdə analitik həndəsə və vektorlardan xırdə bir neçə izahatlar. Belə bu günləri inşallah sizlərə bəzi xırdalıqları izah etmək istəyirdim. 1 saniyə mən bunu bağlamış olum. Deməli belə e, dairədə alanda əslində uşaqlara izahat verdiyimiz zaman əsasən bunu izah etmiş oluruq. Nəyi? E, Dairanın sahəsi PR kvadrat. Biz beraber de PR kvadrat. Tabii ki burada çemberin uzunluğu e, ee, söhbeti olduğuna göre L beraber 2 PR de diyebiliriz. Bunda. Bir de sektorun ve göfsün uzunluğudur. Tabii ki burada 360'da alfasına yani bir kısmı kısmısına 360'da 360'da alfasına ee, mesela çeyrek çember olan da e, yarı çember olan bunları izah etmemiz yeterli olur. Tabi ki orada üçgenlerle dörtgenlerle Bundan sonra karelerle qarşılıqlı vəziyyətləri, xətlərləmiş sahələr, alanlar və s. və illərə bunlara aid nümunələr verəcəyiz. 1 nömrəli sualdan başladığımız zaman yarım çember var və yarım çember daxilində e, bir təna çevrə var. Çember var. Tabii ki, burada e, taralı bu şəkildə xətlərləmiş sahəyə isteyəcəyikdir. AO 1 4 olduğu üçün, təbii ki, burada mən içəridə daxilindəki çəmərin çaxını, yəni diametrini də bu şəkildə çəkdim zaman nə olacaqdır? E, Yarıçapı, yəni radiusu 22 olacaqdır. İndi tam çevrənin, tam böyük dairənin yarısını bulduğumuz zaman pi r er kvadrat bölü 2 olacaqdır. Pi radiusu 4 olduğundan görə kvadrat edəcək 16 bölünsün 2 nə olacaqdır arkadaşlar? 8 pi. Tamam mı? Bu 8π olduktan sonra tabii ki AMBO1 yarım çemberinin burada mən daxildəki bu çevrənin dairənin alanına, yəni πr kvadratı, π 2-nin kvadratı 4π-ni çıxdığım zaman nə qalacaqdır? Yəni 8π - 4π 4π qalacaqdır. Yəni kənarlar ortanın sahəsi 4π olduğu üçün bu şəkildə izah vermiş oldum. Kənarlar bu şekilde olacaktır. Her zaman dediğim kimi stop ile e, belediyelim de sözümlerine özünüz bakıp sonradan devam edebilirsiniz. Kolay Geometri serisi gerçekten de mükemmel bir şekilde yazılmış bir kitabdır. E, genellikle yüzde 90 e, zayıf e, geometriden zorluk çeken çocukların e, geometri bilgisini inkişaf ettirme için e, belki de benim kadar gördüğüm en güzel kitaplardandır. Burada bunun rengi değişe dəyişsin bəlkə də daha yiy olur. Burdan OB diametri üzr istəyirəm, diaqonalı çəksək yarıçapı radiusu çəksək 12 16 20 olacaqdır. Bu 20 həm düzbucaqlının diş dörgcənin e, köçəyəni, yəni diaqonalı bəzən hər kədin də deməyə çalışıram. E, diaqonalı həm də çeyrək çəmbərin, yəni 1/4 çevrəmi də nəyə olacaqdır? Belə deyəlim. E, radiusu olacaqdır. Kim deyim? İştirixlənmiş sahəyə bax bu kənardakılar istədiyinə görə. Önəyllikli olaraq biz burada pi bərabərdir 3 al, alın yazırıq. Bunu y zamanı çatınca mən sizə birazdan da kiçik bir izahat verərəm. Evet. Pi r er kvadratın r er nədir? 20-dir. 20-nin kvadratı 400. 4-ə bölürəm. Nə olur bu? 100 pi olur. Tamam mı? Bərabərdir yazıram niyə görə? Cənəlliklə uşaqlara bunu deyirik. Dəyərlik e, şagirdlərimiz P = 3 de verirsə, deməli burada P-nin yerinə 3 qoyub rəqəmlə. Yəni 2 P-nə, 100 P-nə, 50 P-nə deyil də, de, hansısa bir təqribi rəqəmlə hesablayacaq. Yəni bu çeyrek çəmbrin yüzü 3-ə vuranda nə eləyəcəkdir? 300 eləyəcəkdir sayəsini. Tam 100 P də ola bilər. Yəni ordakı testin cavablarındakı varianta görə dəyişəcəkdir. İndi nə deyirik, arkadaşlar? Bu çeyrek çəmbrin, yəni 1/4 çəmbrin nəyi? Belə deyirəm, alanı 300 oldu. İndi bu 300-dən nəyi çıxacam? Dik tərtəqənin, yəni yani 12 * 16-nı çıxmış olacam. Səhv etmirsinizsə, bu da 160 + 32 192 elədi. 300-dən mən əgər 192-ni kəssəm, kiçən arzdakı tərəflər, yəni xətləmiş sahəmiz 108 olacaqdır. Baxın, bu şəkildə olacaqdır. Mənə eee şekilde zenk geldi gece zaman, gece vakti. Ee, bu şekilde bir iki soru çözmüş oldum. Burada birçok çok güzel bir tane daha da soru vardı arkadaşlar. Dik dört e, dik üçgende teoremine esaslanan böyle bir çok güzel bir soru vardı. Bunu da sizler için çözmüş olayım. Burada varyantlar hamsi görselmedi. Tabii bunu biraz bu şekilde yapsak. Yani cevap o kadar da şey değil aslında. Bu şekilde bir saniye. uşaq bunu da thumbnail görsəsin. Şimdi burada aydındır ki, radius toxunanlara perpendikülər olduğu üçün burada bu şəkildə çəkdiyim zaman nə olacaqdır? Evkley teoremi. Bura rdir. Genəliklə biz bura h yazırdıq. Şimdi bura r olarsa, dəyərli kardeşlərim, Evkley teoreminə görə nə olacaqdır? r² bərabərdir. Yəni h² bərabərdir kp. Yəni ki, yadızdadır 4 kök 3 çapı 2 kök altında 3-ü də neçə edirik? 8 içim 24 elir. R bərabərdir 2 kök altında 6. Tamam mı? 2 kök altında 6-lıq. Bu bəzən bizə birbaşa R kvadratda lazım olur. R karedə lazım ola bilər. R də lazım olar. İndi mən mənə nə lazımdır? Mənə dik üçbərin alanından sahəsindən bu çeyrek çəməlin çünki 90 dərəcədir axı burası sahəsindən çıxmaq lazımdır. İndi gəlin ABC üçcəminin təbi S ilə yazılır. Mən qısa olaraq belə yazıram. Sahəsini tapaq. Sahəsi nə idi? Burada təbii ki 2 kök altı, 6-dır. Buranın sahəsi nə olacaqdır? Alanın nə olacaq? a/2. Ah, yəni a nədir? Oturacaq 6 kök 3 x h / 2-yə. 2-lər getdilər. Bərabərdir. Bunu vurduğumuz zaman nə olacaqdır? 6 kök 18 eləyəcək. Hətta kök 18-dən də 3 kök 2 çıxanda olacaqdır nə? 18 kök altı 2 olacaqdır. Şimdi mən nəyini yazım? 18 kök altı 2-dən bu pir kvadratın pir kvadratın çeyreğini, yəni çeyreği 360-da 90-dan çıxmış olacam. Şimdi P R² nədir burada? İ 24 bölünsün nəyə? 4-ə. O da nə olacaqdır? 6 P olacaq. 18 kök 2-dən mən 6 P-ni, yəni buranın sahəsini çıxdığım zaman nə qalacaqdır? 10-çı 40 qalmış olacaqdır. Əladır evet, arkadaşlar. Bunu stop edib şey yapa bilərsiniz. Eee, kəndini çözə bilərsiniz. Bir tərəfdə daha sual alanlara aid desəm, eyni tipli suallardır. Belə bəyəndiyim bir visual var idi. Aslında bunu heç bəzən heç sözümlərdən açıqcasa yeni nəşr olduğu üçün heç baxmadım. Çox məsləhət görürük. Bunun reklamlarını da təbii paylaşacağam. Çünki həm Qalaton uşaqları, həm də digər kursun şagirdləri bu mövzuda yani bu konudan bu kitabın konularından ve soru çözümlerinden istifade eləməyə faydasını görebilirsiniz. Şimdi bugün Türkiye Kupası maçları da vardı. Galatasaray maçı bitti herhalde. Şimdi ne yapabiliriz arkadaşlar? Ee, burada gördüğümüz soldaki çemberin 5 çevrenin radiusu 5 3. Burası da 3 olur. Demek ki bu düz bucağının dikdörtgenin uzunluğu nedir? 8 5 S beraber neye 40 an. Sana edersen bizden taralı alanı isteyecek. taralan alanı için biz ne yapacağız arkadaşlar? Yani bu görsenen çeyrek çemberlerin e, belə sahelerini, e, alanlarını tabi çıxarmamız lazım. Şimdi bunun için ne yapacağız? Buranın sayesini ile içerisinde yazalım. Pi R kare, yani 25 bölünsün neye? 4 e. Burası ne olacak? Pi R kare bölünsün 4 e. Ne olacak arkadaşlar bunların cemi? 25 artı 9 elədir necə 34 pi bölünsün nəyə 4-ə. 2-yə bölünəndə nə olacaqdır? 17 pi bölünsün 2-yə. Demək ki nə olacaq, qardaşlar? 40 - 17 pi bölü 2, yəni C şığıq olacaq. Bunlar çox gözəl başqa suallar da var, təbii ki. İlləliyə zamanında bu seri şəkildə bu testlərin hepsini çözmüş olacağıq. Evet, hər kəsi iyicələr diliyoruz. Hər kəsin gecəsi xeyirə qalsın. Bütün dinlərdə də yan izah eləməyə çalışırıq. Eee, davam edəcəyiz inşallah. Analdıq həndəsə ilə, teriyosə çox az bizəvan qaldı. Kanalımızı tətqib eləyin. Troll müəllimlə və mən Ümid müəllim bir yerdə bütün konuları eee, seri şəklində anlatmış olacağıq. E, gecəniz xeyirə qalsın. Görüşərik.